Və evdə qalaraq öz işini də davam etdirənlər və baş verənlərin fonunda bir çox insanlar işi bir növ evə, onlayna və virtuala daşımaq məcburiyyətinə qaldı və bir çox görüşlərdə, müzakirələrdə, hətta biz onu müşahidə etdik ki, forumlar belə onlayn halda keçirilmə şansı əldə etdi. Bu günlərdə sosial medyanın gündəmində də daha bir böyük forum keçirildi. İlk dəfə olaraq 150-yə yaxın Azərbaycanlı gənc iştirakı ilə bir forum keçirildi. Biz elə bu forum haqqında danışacaq ki, orada gənclər hansı mövzuları müzakirə etdilər və bu forum nəyi vəd edirdi? Studiyamızın qonağı Gənclər və İdman Nazirinin müavini İntiqam Babayevdə. Xoş gəlmişsiniz, sabahınız xeyir. Sabahınız xeyir olsun. Sabahınız xeyir, İntiqam müəllim. Təşəkkür edəm dəvətə görə. Bilirik ki, Gənclər və İdman Nazirliyi bir ilkə imza ataraq bir neçə gün öncə Dünya və Gənclər Yeni Şəraitdə forumunda müxtəlif sektorlardan olan 100-dən artıq gənci onlayn formatda bir araya gətirdi. Bu ilk təcrübəniz necə alındı və o onlayn tədbir necə keçdi? Birinci ondan başlamaq istəyirəm ki, əlbəttə ki, bugün Azərbaycan da dünyanın bütün ölkələri kimi böyük bir sınağa çəkilib və təkcə söhbət səhiyyə və epidemiya və viruslardan gedmir. Ümumiyyətlə, düşünürəm ki, dövlətçilik baxımından hər bir dövlət bir bərkdən boşdan keçir və sınaqdan keçir və burada xüsusə qeyd etmək istəyirəm ki, Azərbaycan dövlət olaraq, mən düşünürəm ki, dövlət olaraq bu sınaqdan bugün üçün çox uğurla çıxdı və Azərbaycan bir daha dünyaya nümayiş etdirdi ki, güclü bir dövlətdir, strategiyası olan bir dövlətdir, hansısa epizodik sıçrayışlarla yaşayan bir dövlət deyil və dövlətin güclü rəhbəri var, güclü lideri var. Və bugün dövlət tərəfindən həm vətəndaşlarımızın sağlamlığının qorunması, həm onların eyni zamanda sosial rifahının qorunması istiqamətində lazımı addımlar atılır, çevik addımlar atılır və söz yox ki, dövlətimizin siyasətində hər zaman gənclərin inkişafı da prioritet istiqamətlərdən biri olub və bugün baxmayaraq bütün bu pandemiyalara heç kim gənclərin inkişafını ləğv etməyib, bu siyasəti dayandırmayıb və biz düşündük ki, müasir dövrün tələbinə uyğun olaraq yeni formatı seçək, gəncləri bir qədər toparlayaq belə, sirkələyək. Evdə biraz da fəallığa çağıraq. Bu keçid dövründə onlar öz gücünü, beynini mobilizasiya etsinlər. Və çox gözəl ki, bu ilk dəfə belə alınan təşəbbüsümüz uğurla baş tutdu. Çünki biz əlbəttə ki, orada daha çox insan toplaya bilərdik. Amma bizim əsas ideyamız ondan ibarət idi ki, bugünə qədər gənclər siyasəti çərçivəsində nazirliyinə, çiyin-çiyinə olan müxtəlif bizim layihələrimizdə, müxtəlif istiqamətlərdə öz fəallığını seçilmiş insanları toplayaq, onların fikirlərini öyrənək. Və burada istər ictimai sektorda olan insanlar, istər elmi yaradıcılıqla məşğul olanlar, istərsə təhsil sistemində olan, beynəlxalq münasibətlərdə olan, bizim Qarabağ qazilərimiz iştirak etdilər. Bir neçə bizim gənc millət vəkilimiz, yeni seçilmiş millət vəkillərimiz də bu foruma qatıldı və doğrudan çox maraqlı bir müzakirə aldı. Nədən danışırdınız İntiqam müəllim? Biz onlayn indi forumun lent yazılarına baxırıq. Hansı mövzuların müzakirəsini aparırdınız? Demək, nəzərə alaraq ki, bir xeyli müddətdir fasilə var idi bizim. Çünki gənclər sektorunda bilirsiniz də, hər gün Bakıda və regionlarda bir neçə tədbir baş verirdi. Ona görə bizim üçün bir ay müddəti də çox xeyli müddət sayılır. Ki, belə bu kütləvi, əslində bu gənclər siyasətinin bir formasıdır. Forma sadəcə o deyişib. Ona görə mövzular süni intellektdən tutmuş dünya iqtisadiyyatına baxış. Gənclər təşkilatları yeni dönəmdə nə etməlidirlər və gənclərin vətəndaş olaraq sosial izolasiyada fəaliyyətinin qurulması. Yəni, bu kimi çox istiqamətlər müxtəlif idi və sevindirici alır ki, gənclərin istiqamətlərdən asılı olmayaraq vətəndaşlıq mövqeyinin nümayiş olunmağı, yəni gənclərə çağırış edilməsi, gənclərdə bugün vətəndaş mövqeyi nümayiş etdirərək, yəni əslində biz sosial izolasiyada qalaraq, karantinə riayət edərək cəmiyyətimizi, çevrəmizi, xalqımızı, xalqımıza xidmət etmiş oluruq, yəni öz millətimizə, dövlətimizə və bu məsələlər müzakirə olundu. Yeni formatlar, yəni biz indi bu müddət, ümid edək ki, inşallah bu yaxın zamanlarda bitər. Ümid edirik. Amma ki, əlbəttə ki, bundan sonra da sözsüz ki, bu pandemiya təsirsiz keçməyəcək və burada yeni texnologiyaların yenidən önə çəkilməsi və növbəti mərhələdə
bizim gənclər siyasətinin həyata keçirilməsində hansı yenilikləri tətbiq etmək, xüsusilə dünən cənab prezidentin keçirilən müşavirədə dediyi fikirləri də nəzərə alaraq, əlbəttə ki, qarşımızda yeni vəzifələr qoyulur, yeni istiqamətlər var və biz bunu müzakirə etdik. Paralel olaraq onu deyim ki, biz belə oturmamışıq bu günlər ərzində. Biz forumla paralel olaraq bir neçə layihəmizi, hansı layihələr ki, bizdə ənənəvi layihəmiz var idi, onu çalışdıq, onlayna keçirdik və bugün Heydər Əliyev Siyasi Məktəbini öyrənirik. Onlayn rejimdə hal-hazırda seçimi gedir iştirakçılarının və növbəti mərhələdə onun məşqələri başlayacaq. Tələbə Baharı festivalımızı, yaradıcılıq festivalımızı onlayn şəkildə bütün karantin şərtlərinə riayət edərək o keçirilir və inanıram ki, son məhsulu biz onlayn olaraq nümayiş etdirəcəyik vətəndaşlara, əhalimizə, gənclərimizə. İdeya var. Elmi yaradıcılıq müsabiqəmiz onlayn şəkildə davam edir. Artıq xeyli vaxtı demək, evdə qal, idmandan kənarda qalma. Yəni bu kimi evdə qal, evdə addımla belə bir layihəmiz də yeni buraxmışıq. Artıq başlayıb sosial şəbəkələrdə getməyə. Orada müxtəlif mövzular var. Mətbəxdən tutmuş yoqaya qədər, idmana qədər biznes müzakirələr və s. Və biznes toxunduqda ona qeyd etmək istəyirəm ki, bizim forumda da gənc sahibkarlarımız var idi. Orada da maraqlı fikirlər səslənirdi. Bu onlayn rejimdə hansısa bir startupların formalaşması, gənclərin onlayn xidmətlərin göstərilməsi və s. Yəni, sizə deyim ki, biz gözlədiyimizdən də daha artıq biz belə geniş şahalı oldu və qərara gəldik ki, bu 2 saat 40 dəqiqə ərzində bütün bu məsələləri, yəni bu qədər insanın iştirakı ilə etmək mümkün deyil. Ümumiyyətlə, bu forumların 2 formatı ola bilər də. Ya bir neçə ekspert dəvət edilir və böyük bir geniş auditoriya, biz orada 300 nəfərdə, 400 nəfərdə yığılma imkanımız var, dinləyici kimi. Və yaxud da daha dar çərçivədə hansısa konkret mövzu qoyulur və o mövzuya aid olan insanlar fikir mübadiləsinə, dərin masasına girir. Orada aydın məsələdir ki, daha məhdud insanlar toplanmalıdır. Biz belə gəldik ki, artıq tematik olaraq konkret mövzular müəyyən edək. İndi hal-hazırda gənclərdən təklifləri toplayırıq, özümüz də baxırıq və bizim düşündüyümüz format odur ki, həftədə ən azı bir dəfə bu onlayn rejimdə, mütləq deyil ki, onun adını forum qoyaq, dərin masada ola bilər, konferans da ola bilər, amma artıq mövzular üzrə müzakirələri davam edək. Gənclərdən bu istək var, gənclər bunu istəyir. Biz də çalışacaq ki, bu şəkildə davam edək. Eyni zamanda bizim yerli idarələrimiz, artıq gənclər idman idarələrimiz də öz səviyyəsində, yerlərdə müxtəlif intellektual yarışmalar keçirilir, müxtəlif tədbirlər keçirilir. Biz artıq onlayn formatda QV-nin, yəni Şən və Hazırlıqla Klubunun keçirilməsinə nail olmuşuq, keçirilir. Yəni, əslində bu sınaq göstərdi ki, lazım o məqamda insan qruplaşıb yenidən yeni formaları tapıb ortaya qoyadılar. Siz o qədər ətraflı və gözəl izah elədiniz ki, hər şey, yəni bizim əlavə bir sualımız qalmadı və bir güman edirik ki, Gənclər Etmən Nazirliyi bütün o formatları, öz layihələrini də bu formada da çox rahatlıq şəkildə həyata keçirəcək. Mən düşünürəm ki, gənclər bu baxımından çox innovativdirlər və açıqdırlar bu fikirlərə. Mənim son olaraq sizə bir sualım olacaq, şəxsi bir sual olacaq ki, biz tez-tez tamaşaçılara tez-tez sual ünvanlayırıq bu karantin dönəmindəki vaxtlar necə dəyərləndirirlər, evdə qaldıqları müddətcə nələr edirlər. Biz iş baxımından bildik ki, siz nələr eləyirsiniz, dayanmırsınız, çalışırsınız bütün günü. Bəs şəxsi olaraq vaxtınızı hiç dəyərləndirirsiniz? Yəni, işlədiyiniz dönəmdə bütün günü o qaça-qaç həyatın fonunda evdə qaldığınız müddətdə hansı hobilərinizlə məşğul olursunuz, ya filmlərə baxırsınız, nələr edirsiniz? Birincisi, biz təsdiq olunmuş siyahə uyğun olaraq, yəni nazir və nazir müavinləri işlə çıxma səlahiyyəti var. Ona görə biz bu səlahiyyətdən tam istifadə edirik, işdə oluruq. Amma əməkdaşlarımızla distant fəaliyyətimizi qurmuşuq. O ki, qaldı evdə, bilirsiniz, hər bir şeydən bir müsbət məqam axtarmaq lazımdır. Bu karantin rejimində insanlar daha çox ailəli ilə sıx ünsiyyətdə olur. Bir çox yeni şeylər öyrənirlər. Uşaqlarda nə var, nə yox, nə məsələlər var, nə yeniliklər var. Uşaqlar nəyə məşğuldur? Çünki artıq hamı bir evin içində çərçivədədir. Və bolluca xeyli kitablarım var. Elə kitablar var ki, fürsətim yox idi, zaman yox idi ki, onu oxuyasan. İndi kifayət ki, axşamlar onu paralel olaraq bu fürsətdən istifadə edib baxıram. Çalışıram ki, qismən də olsa bu idmanın hansısa bir
belə də yüngülvari məşğul olmaq. Çünki mən ən çox gündəm həyatımda sevdiyim şey hər axşam bir saat, yəni 2 saat yürümək. Aha. İndi o məsələ bir qədər insan belə də olmalıdır. O baxımdan bir qədər məhdudiyyət olduğu üçün indi aydın məsələdir. Mənzil şəraitində o yürüməklər o qədər alınmır, amma müəyyən bir fiziki aktivliyi nümayiş etdirmək lazımdır. Əsas məsələ odur ki, pozitivliyə köklənmək. Yəni mən çox sevinirəm ki, həqiqətən də bu mövzuda kifayətlə çoxlu lətifələr ortaya çıxıb, kifayətlə çoxlu vayənlər çıxır ortaya. Bəlkə də növbəti mərhələdə bu pandemiyadan sonra onun bir müsabiqəsini keçirmək olar ki, bu müddətdə insanlar o yaradıcılığını ortaya qoyublar. Onun içərisində çoxlu maraqlı belə ideyalar var. Səhv etmirəm ki, Mədəniyyət Nazirliyi bu şəkildə yazı müsabiqəsi, hekayə müsabiqəsi elan etmişdi koronavirusla bağlı. Yəni insanlar yaradıcılığını istənilən şəkildə. Biz indi o müsabiqəni elan etsək, əlbəttə ki, gənclər özlərini toparlayacaq, bir qədər ciddi çox fikirlər yazılacaq. Mən bunun məhz o lətifə tərəfinə toxunuram. Niyə ki, hər bir problemdə, əlbəttə ki, bu böyük problemdir. Və təəssüf ki, bizdə də artıq bu xəstəlikdən ölən insanlarımız var. Allah onlara rəhmət eləsin, Allah xəstələnlərə şəfa versin. Amma mən əminəm ki, nəticə olaraq dünyada o sağçılıq ediləndə ki, kimdə vəziyyət nədir, biz ən yaxşı mənada o azlıqda olacaq ki, daha az xəstəmiz oldu, daha az itkimiz oldu. Yenə təkrar edirəm, ölkə başçısının, dövlətin, sistemin mövcudluğu bunu yəni, əmin edir insanı. Təmin edir və bugün operativ qərargah da elə adına uyğun olaraq o çevik fəaliyyətini qura bilib və o forumunda yekununda belə ən bizə toxunan bir məqam ondan ibarətdir ki, iştirakçıların hamısının təşəbbüsündən alqışla biz bitirdik. Bizim həkimlərimiz üçün, bizim polis işçilərimiz üçün, bugün karantin rejimində müxtəlif sahələrdə çalışan və bizim həyatımızı təmin insanlar üçün. Bu, yəni, heç bir administrativ bir şey olmadan insanların özündən bu çox təşəbbüskar. Nə qədər könüllülərimiz var hələ. Sizə də təşəkkür edirik. Təşəkkür edirik. Gəldiniz üçün İntiqam müəllim. İntiqam müəllim, başa düşdük ki, koronavirus pandemiyası dövründə Nazirlik öz işini davam etdirir, virtual və onlayn tədbirlərini davam etdirir. Əgər növbəti dəfə onlayn forumlarınız səhər saatlarına düşsə xahiş edirik ki, canlı olaraq bir fürsət yaradın ki, biz də bir 3-5 dəqiqə efrimizə onu gətirək, onlayn şəkildə bir pəncərə də bizim üçün orada yaradasınız. Məncə bu yaxşı bir ideya olar. Böyük məmnuniyyətlə. Bir pəncərə də orada bizə ayırın. İkisini də verə bilərik. Biz ikimiz bir pəncərə Turan ilə rahatlıqla sıxırıq. Sosial izolyasiyada məsafəni qorumaq üçün ayrı pəncərələrdə olmağımız da nəqsə olmaz. Olsun. Və sonda isə deyirik ki, internetiniz və enerjiniz yüksək olsun. Təşəkkür edirik. Çox sağ olun. Əziz tamaşaçılar, Gəncə və İdman Nazirinin müavini İntiqam Babayev studiyamızın qonağı idi.